Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədilə Dəniz Kənarı Milli Parkda növbəti dezinfeksiya işləri aparılıb. Səhər saatlarından başlayaraq iri və xırdacımlı texnikalar vasitəsilə bütün bulvar ərazisi xüsusi məhlullarla yuyulub. Ərazidəki oturacaqlar, məhəccərlər, işıq dirəkləri əl tutacaqlarına qədər hər yer dezinfeksiya edilib. Ölkəmizdə karantin rejiminin yumuşalması ilə əlaqədar Dəniz Kənarı Milli Park ərazisinə üz tutan insanların sayı günü-gündən artır. Bu da təbiidir. İstər bəzi tədris müəssisələrinin açılması, istər ictimai yaşayış obyektlərinin, idman qurğularının, karusel, atraksiyon və digər bu kimi qurğuların fəaliyyətə başlaması təbii ki, bizim də sanitar-gigiyenik sahədə aparılan işləri daha da intensivləşdirir. Bugün də siz şahidisiniz, biz ənəniyə sadiq qalaraq növbəti dezinfeksiya tədbirlərini həyata keçiririk. Dezinfeksiya tədbirləri Dəniz Kənarı Milli Park ərazisində olan bütün ictimai yaşayış obyektlərini, karusel, atraksiyon, karnaval, oturacaqlar, idman qurğuları, demək olar bütün obyektləri əhatə edir. Onu da qeyd etmək istəyirəm ki, Dəniz Kənarı Bulvar İdarəsinin rəhbərliyi tərəfindən təsdiq olunmuş tədbirlərdə bu sahə prioritet istiqamətlərdən biri kimi qarşıda qoyulub. Ona görə də biz çalışırıq bu tədbirləri vaxtında və keyfiyyətlə yerinə yetirək. Tədbirlər davam etdiriləcək, necə ki davam etdirilib, etdirilir və etdiriləcək. Gələcəkdə də bu tədbirlərə Dəniz Kənarı Bulvar İdarəsinə məxsus xüsusi texnikaların cəlb olunub, bu texnikaların gücündən istifadə olunur. Onlarla yanaşı, orada ayrı-ayrı əməkdaşlar da qruplar şəklində fəaliyyət göstərir ki, mütəmadi bu tədbirləri yerinə yetirsinlər. Dezinfeksiya işlərini bu sahədə ixtisaslaşmış və müvafiq lisenziyaya malik şirkət həyata keçirir. İşlər qrafikə uyğun davam etdiriləcək. Koronavirusla bağlı dezinfeksiya işləri ilə yanaşı Dəniz Kənarı Bulvar İdarəsinin struktur qurumlarında əməkdaşlar arasında maarifləndirmə işləri də aparılır.